Sevimli Kahramanlarım Şahzade ve Dilenci. Bu əhvalat 400 il əvvəl baş verir. Payız günlərinin birində Londonun kasıblar yaşayan məhəlləsində Dilenci ailəsində bir oğlan uşağı dünyaya gəldi. Onun adını Tom qoydular. Elə həmin gün İngiltərə kralının da oğlu oldu. O axşam kral sarayında böyük şadyanalıq var idi. Hamı şahzadə Eduard'ın anadan olmasına sevinirdi. Tom'un anadan olması isə heç kimi maraqlandırmırdı. Aradan illər keçdi. Tom artıq böyümüşdü. O səhərdən axşama kimi küçələri acqarına dolaşır, dilənçilik edirdi. Əslində Tomun dilənçilikdən zəhləsi gedirdi. Ancaq nə edə bilərdi? Axı evə əli boş gələndə atası onu möhkəm əzişdirirdi. Bir gün Tom Londonun küçələrini dolaşa-dolaşa kral sarayının yanına gəlib çıxdı. Darvazanın qarşısından keçəndə gözətçilər onu saxladılar. Əskərlərdən biri Tomu kobudcasına itələyib yerə yıxdı. Bu vaxt şahzadə Eduard onlara yaxınlaşdı. Bu zavallı uşağı niyə incidirsiniz? Deyə şahzadə əskərə acıqlandı. Gözətçi əskər özünü itirib, qorxusundan tir-tir əsdi və şahzadənin qarşısında farağat dayandı. Şahzadə Eduard Tomu özü ilə saraya apardı. Onlar bəzəkli bir otağa daxil oldular. Şahzadə Toma müxtəlif suallar verdi. Adın nədir? Nə işlə məşğul olursan? Adım Tomdur, Əla Həzrət. Dilənçiyəm. Boş vaxtlarımda isə kitab oxuyuram. Ya da uşaqlarla oynayıram. Uşaqlarla oynamaq şahzadənin çoxdankı arzusu idi. O təhlikdən saraydakı dəbdəbəli həyatdan bezmişdi. Başqa uşaqlar kimi küçələri dolaşmaq, qumluqda eşələnmək, palçıqda oğlanlarla sürüşmək istəyirdi. İndi Tom bu haqda danışanda Eduard'ın gözləri parladı. Kaş mən də sənin kimi palçıqda oynaya biləydim. Mən də bircə dəfə sizin kimi geyinə bilsəydim, deyə Tom da ah çəkdi. Aha, arzun budur, qoy sən deyən olsun. Əynindəki cırcındırı çıxar, mənim paltarımı geyin. Mən də səninkini geyinib küçəyə çıxacağam. Ancaq mən qaydanı kimi bu otaqdan çıxma ha, sonra yenə hərə öz paltarını geyinər. Beləliklə Tom və Eduard paltarlarını dəyişdilər. Onlar güzgüyə baxanda heyrətdən donub qaldılar. Bir-birinə o qədər oxşuyurdular ki, elə bir əkiz qardaş idilər. Kənardan baxan onları çətin ayırd edə bilərdi. Şahzadə otaqdan çıxıb sarayın həyətinə düşdü. Burada onu bayaqçı çobud əskər gördü. Yaxınlaşıb şahzadənin peysərinə bir şapalaq ilişdirdi. Dilənçinin biri dilənçi. Sənə görə şahzadə mənim üstümə qışqırdı. Şahzadə Eduard hirsindən qıpqırmızı qızarmışdı. Axmaq, sən nə cürətlə mənə əl qaldırırsan? Gözətçi şahzadənin boynundan tutub var gücü ilə darvazadan çölə itələdi və dalınca da qışqırdı. Rədd ol, avara, bir də saraya yaxın gəlmə. Şahzadə yolun kənarındakı palçığa yıxıldı. Artıq heç kim inanmazdı ki, palçığa bulaşmış cındır paltarlı bu oğlan İngiltərə şahzadəsidir. Beləcə, Şahzadə Eduard'ın dilənçilik həyatı başlandı.